Hər birinizi xoş gördük, əziz dəyərli televiziya tamaşaçılarımız. Yenidən Milli Mənəvi Dəyərlərimiz verilişində Aygün Hüseynlinin təqdimatında sizlərlə bərabərik. Sizlərə qonağımı təqdim edirəm. Beynəlxalq İdeal Sülhün Təbliği Fondunun təsisçi və rəhbəri, Dünya Sülh Səfiri, Dünya Azərbaycanlarının Konqresinin Məclis Üzvü, Türkiyədə və Avropada Azərbaycanın Evliya Kələbisi kimi tanınan Əli İkram Müzəffər. Hoş gəlmişsiniz Əli İkram. Buyurun. Çox sağ olun. Hər kəsi salamlayıram. Qarşıdan gələn Noruz bayramımızı təbrik edirəm. Düzdür ki, indi deyirlər bayram keçirməyə, amma hər kəs öz evində keçirəcək inşallah. Allah nə muradınız var versin inşallah. Hələ bu virus da hələ Allahın bu insanlara bir imtihanıdır. Bu, yəni inananlar bilir ki, bütün insana nə gəlir başına müsibətlər, hamısı Allahın lütfüdür. Rəhmətli Füzuli nə deyir? Ya Rəbb, bəlay eşqi ilə qıl aşina məni, birdən bəlay eşqidən etmə cüda məni. Az eyləmə inayətini əhli dərddən, yəni çox bəlalara qıl mübtəla məni. Yəni, bunlar hamısı müsibətlər də Allahın seçdiyi bəndələrə verilir bu müsibətlər. Yəni ki, o Allahın sevən bəndələr. Mən xəstəyəm, infarkt keçirmişəm, hələ gücdən aşıram. Neysə, amma gəldim ki, bu həm təbrik edeyim sizi, həm də bu Şükrü Bey gəlib Trabzonu, o da neçə ildə 92-dən burada gəlib Azərbaycanda, Qarabağda savaşıb, sağ olsun, qəzetəçidir, yazardı. Neçə qəzətlərdə məqalələr çıxıb, bizim fondda da əməkdaşlıq edirik. Vitse prezidentimizdir, sən də vitse prezidentimizsən. Mənə deyirlər, nə qədər üzvümüz var, nə deyirlər, bizim üzvümüz, dünyada nə qədər sülh sevən adamlar var, hamısı bizim üzvümüzdür. Dünyada da indi çox, dünyanın bir neçə ölkələrindən zəngəliyicələr, indi imkan olsa qatılarlar. Yəni bizim məqsədimiz bu Noruz bilirsizdə UNESCO-nın da bayramlarına daxildir. Noruz bayramı bütün dünyada keçirilir, həyatın yaradılış fəlsəfəsi ilə bağlıdır. Bu çərşənbələr özləri də elə böyük ot, su, hava, indi torpaq çərşənbəsi gəlir. Yəni, indi bizim də fondumuzun bir fəlsəfəmiz var, parol tək büro deyirik, tanrı, din, millət adına al verilərə son. Parol tək büro, mən dünyanı keçirəm, bunun çoxlu bizim elə verilişlər var, baxsız. Hələ ITV-də var, sonra Xalq TV-də var, parol tək büro, bəşəri etiraf verilişləri, orada daha geniş açıqlamışıq. Yəni biz deyirik ki, yetər Allah-u Əkbər deyib insanı öldürürsünüz. Yəni Allah-u Əkbər deyən, Allah deyən, ümumiyyətlə bu Ömər, Nəcib Fazil Qısa Kürək var, Türkiyədə böyük yatçı, neçə il həbsdə yatıb. Onun Rəis Bey, onun kitabı var, onu ağlaya-ağlaya oxumuşam mən, onun filmi də var Rəis Bey, bir adam yaratmağa, barmaqsız salih. O deyir, mərhəmət çətəsi yaratmaq lazımdır. Deyəsə, uzun hekayədir. Yəni, onun üçün dedim, o deyir ki, Allah deyən ayağından öpürəm. Allah ne, dediğin nədir? Allah-u Ekber deyib adam öldürdüyün nədir? Onların Allah özü bilsin onlardan deyir. Allah-u Ekber deyib adam öldürənlər. Bizim dinimiz de deyir ki, bir insanı öldürdün, bütün bəşəriyyəti öldürmüş kimisən. Yəni, biz indi bu fəlsəfə ilə, bu parol təkbir, onu bəzi adamlar mənə deyir ki, sən... Yeni din getirirsən. Deyəm, mən yeni din getirmirəm. Bütün peyğəmbərlər kimi təbliğ eləməyə gəlib. 124 min deyirlər, 224 min deyirlər. Ancaq Allahı təbliğ eləməyə gəlir. Deməli, peyğəmbər salavatullah isə sonuncu peyğəmbərdir, belə deyirlər. Peyğəmbər salavatullah bəzi elə deyir, İslam dinini 7-ci əsrdə gəlib. Onu deyən mən deyirəm ki, bunun dindən xəbəri yoxdur. Bütün elə peyğəmbərlər Adəmdən ta Hatəməcən hamısı müsəlmanlığı gətirib, tövhidi gətirib, Allaha inanmağı gətirib. Yoxsa, buna bak, İslam dini 7-ci əsrdə, ya bəs türündə, bilmirsiniz, heç olmasa danışmıyor. Onu deyəndə, mən deyirəm ki, bunların Qurandan xəbərləri yoxdur. Qur'an-ı Kerimdə, mənim insan filmim var, bunları demişəm hamısın, insan filmində. Deyir ki, Rəsulüm de ki, mən babam İbrahimin, İsmailin, İsaqın, Davudun, Süleymanın, Musanın, İsanın yolunu gedirəm. Və salam da, yəni bir dənə yol vardı, ona görə mənim tək bir yol var, onun yolu, o da filmim var, çoxlu filmlər var. Odla suyun qovuşduğu ölkənin uşaqlarının dünyaya mesajı var. Bu dünyanı değişmeye gelmişik. Neyse, mən çox danışmayayım, bəlkə Şükrü Bey verim. Hələ diyalog şəklində söhbətimizi davam edək olar. Buyurun Şükrü Bey. Evet, bu güzel verilişə, Aygün Hanım'ın verilişinə iştirak etməkdən ben de büyük mutluluk duydum. Değerli dostum, arkadaşım, Ali İkram abimin
ile benim aramızda olan dostluk yaklaşık 20 yıla yakın bir dostluğumuz var. O zamandan beridir kendisini tanırım ve bir hedefi vardı. Adam isminde bir dergisi vardı ve birlik beraberliği oluşturmak için elinden geldiğince çalışan, gayret gösteren bir abimiz. Hakikaten de Evliya Çelebi ismini hak etmiş. Dünyanın çeşitli ülkelerinde Azerbaycan'ın adını duyurmak ve birlik, beraberlik, dostluğu oluşturmak için çaba gösteren çok değerli bir insan. Allah ömrünü uzun etsin, sıkıntılarını gidersin. Ali Krem abimizin açmış olduğu bu tek bir o parolasıyla birlik, beraberlik ve sulhu dünyaya yayma çabasında çok da güzel bir isim koymuş orada. Ayrıca Tanrı, din, millet adına Alverlere Son isminde de bir açıklaması da var. Hakikaten de en çok insanların istismar ettiği saha din sahası, milliyetçilik. Zaten bunlar dünyada savaş sebepleri olmuş. Ona göre de bunlara son şeklinde bir İdeal Sulh'un Tebliğ Fondu'nun çalışmaları mevcut. Bu sebepten dolayı da biz de bu işi yaymayı, anlatmayı istiyoruz. Tabii ki dünyada herkes Allah'ın birliğini, varlığını, hatta ateist olanlar da kabul eder. İşine gelmediği için yok gibi hesap ederler. Ama yani onun da sebebi kendileri Allah'tan emir almak istemedikleri için esasen özgür yaşamak için Allah'ın varlığını görmezlikten geliyorlar. Zaten kafir isminin anlamı da, sözünün anlamı da hakikatleri örten demek. Görmezlikten gelmek anlamında olduğundan işte bu da onları kafir yapıyor. Estağfurullah. Buyurun. Burada yeri gelip gereği diyesen, sözü yerinde diyen de dürt çıkar. Atam rahmetli diyordu. Dürt biter. Yerinde demezsen direkt turp da bitmez. Allah rahmet eylesin benim atam Müzeffer de top. Evliya Çiğdi o da. Neyse. Demeli bizim İslam'ın fikh kitaplarında yani hüquq kitaplarında da deyilir ki hatta Hristiyan'a, Yahudi'ye de kafir diyebilmezsen. Olaram ben olanın bütün hamısı toplantılarına gelirim. Ben birinci kitabımda yazmışım. Sen yaratılmışlığın en üstünü sen de kitabın adı. Onun esasında da üçüselli insan, sonra insan üç sual, üç nokta bir x. Ben mutlu insanım diye filmler çekmişim. Yani bazı adı ben insanları üç yere bölürüm. İnanan, inanmayan bir de inanmadığı halde özünü inanan gösteren de münafık değil. Yani o inanmayanlara da mesela için yani bu fikrini bildirir de ama benim o Müzeffer formülüm var. Rus dilinde de benim filmim var. Formula Pabedi Recep Spasiyeniye Mira. Onu Müzeffer Şahin vardı burada Türkiye Dinişler Müşaviri. Yani sonra gitti Türkiye'de Dinişler Komitesi'nin sederinin mavini. Şimdi emekliye çıkıp. Yani o yazmıştı gazetteki Müzeffer formülü beşerin kurtuluş reçetesiydi. Reseptiydi yani. Yani Rusça çekmiş ama o da. Yani orada düşünün ki sonsuz bir daire diye. Sine yazır yaradan, vicdan, sevgi, tabiat, kainat, adalet, yetti, yetti yani sonsuz rakamda birisi. O sonsuz daireden de bir oh çekmişem, balaza daire, o da insan bölmüşem iki yere, ruh ve beden. Ölende ruh gelir geldiği yere, beden de gelir geldiği yere. Ölümden niye korkursunuz? Bir damlada sonsuzluk gizlidir, sonsuzlukta bir damla gizlidir. Yani bunlar aramsı var benim kitabımda da, filmlerde de. Yani o kafir sözüne istedim, elave edeyim, bağışlayın, buyurun. Dediğimiz gibi, amacımız birlik, beraberlik, bütünlük. Bunun yanında asıl amaç aslında şu. Sanki anlatılan o ki Muhammed Aleyhisselam gelmeden önce İslam diye bir din yokmuş gibi bir hal var. Halbuki Allah Resulü geldiğinde yine o zaman inananlar vardı. Kabe-i Muazzama'nın içerisinde putlar vardı. Lat, Uzza, Menat isminde Allah'ın kızları diye adlandırdıkları aracı vasıtalar vardı orada. 360 putla birlikte bunlar ki büyükler idi hatırlarsanız bildiğiniz gibi. Şimdi bizim demek istediğimiz o ki Allah bir ve Cenab-ı Hak'tan Allah hayatımızda her zaman bir numara olmalı. Birinci öncelikli olmalı. Eğer öncelikliyse o zaman o la ilahe illallah anlamı onu anlatmış oluyor. Yok Allah'tan önce bir başka şeyler eğer ki öne geçmişse bu
insan olabilir, düşünce olabilir, başka şeyler olabilir. Bunların hepsi işte onun taptığı ilahı olmuş oluyor. La ilahe illallah, yani yoktur, Allah'tan başka Allah yoktur. Yani bunu çok değerli, la yani yoktur, Allah'tan başka ibadet edileceği ilah yoktur. Şimdi bazıları hiç kelime şehadetini bilmir. Bana diyor ki biz bu ne diyor, sen ne diyorsun? Kelime şehadette ne diyor? Ben öyle adamlar tanıyorum, atlarını çekebilirim. Kelime şehadetini bilmir. Eşhedü ben la, la ilahe illallah, eşhedü ben de Muhammeden abdühü ve resulü. Yani burada özünde sen ki şehadet getiririm ki Allah'tan başka Allah yoktur. Bunun özünü değilsen de al, bir tane Allah var, ona göre parol tekbir etmeye diler, nedir bu? Sonra Fatiha suresini bilmir. Mesela Fatiha başlangıç demektir, Kur'an birinci yetti ayeti. Ki esas o yerde ki yalnız sana ibadet ediyoruz, yalnız senden istiyoruz. Ağzında diyorsan yalnız sana ibadet ediyoruz. Yani söhbet budur. Sonra indi bizim o tekbir, o da yani ki itiraf edeyim, bu bizim bu beşeri itiraf kim kabul ediyor? Bəxtiyar Vahabzadənin şeiri var, deyir, etiraf vicdanın nəğməsi neyi? Hər kəsin özündən öc almasıdır. Qəlbin həm kisilib, həm böyüməyi insanın alçalıb ucalmasıdır. Yəni, insan məsəlçə bir tövbə eləməmişdən etiraf edirsən də, mən yaptıqlarıma peşmanam, bir daha yapmayacağım. Yəni, etiraf edirsən, ondan sonra tövbə edirsən. Bir də Oxtay Rizan da Allah rəhmət eləsin, hər işin Allah rəhmət eləsin. Deyir, göz verib sənə bu, mənə bu dünya. Gələk Gülüstana dönə bu dünya. Qədim zamanlarda sərhədsiz yemiş, sərhədsiz olacaq yenə bu dünya. Belə mənim çoxlu indigo çocuklar filmlerimiz var, ingiliscə, almanca, fransızca. Uşaqlar deyir ki, gəlin bundan sonra bütün inananlara inanan deyək. Bizim fəlsəfə əsas buzda, parol tək büroda baxa bilərsiniz 18 dəqiqəli. Gəlin bundan sonra bütün inananlara inanan deyək və onun tərəfdarları deyək. Və inanmayanlar da ruhun sirri açılana qədər bir-birinə xoş gelinə baxmağa dəvət edirik. Və etiraf edin, bir Allah var, bunu hamısı etiraf. Hamısı deyir, bilirik. Bütün böyük fəlsəfələr sadə olur da. Hamısı deyir, mən bunu bilirəm də. Üç mərhələdə fəlsəfə qəbul olunur da. Birinci dəfə hamısı deyir, ola bilməz. İkinci dəfə deyir, yox. Yəni bunu, yəni süngiyə götürürlər. Üçüncü dəfə deyir, bu elə belədir də. Yəni, yaxşı, tək Allah hamısı inanır, düzdür. Və tək millət var. Adəmdən yaranmışıqsa da bir millət var yəni dünyada. Mən bəyəsiz qeyd edəcəyiz, adam jurnalı bıraxırdım peyğəmbərlərin. Orada rəsbirdə ki, peyğəmbərin vida xütbəsini deyir ki, ey insanlar, hamınız adəmdənsiniz, adəm də torpaqdandır. Ağın qaradan, qaranın ağdan, əzəbin ərəbdən, ərəbin əzəbdən heç bir üstünlüyü yoxdur. Üstünlük taqva iləndir. Taqva da nedir? Allahın buyurduqlarını əmər elə, qadağan elədiklərini eləmə. Yəni bir insan milləti var, bir. Bir də din var, Allahı sevmək dini, sevgi dini. Bunlar hamısı burada parol tekbiri var. Kim de bunu kabul ediyor, biz ona uluslararası barış elçi diplomu veriyor. Yani bunu da bile. Sonra ben o kitabda da yazmışam ki, bir de onu diyeyim, yadımdan çıkmamış. Kitabda yazıram ki, başka müdürkler de yazıp bana. Ki bir nefer evliyalardan biri görür, şeytan boş oturup, deyir, niye boş oturmuşsun? Diğer şeyin ki, din adamları bana bir iş koymur. İnsanları doğru yoldan azmak için ne deysen eləyirlər. Şimdi ben de deyirəm ki, o din adamları var, insanların arasında ikitirəliyi salırlar, tərikətleri salırlar. İndi bab, Yahudilər də inanır ki, Maşiyak gələcək, Xristiyanlar inanır, İsus gələcək, Müsəlmanlar inanır ki, Mehdi sahibə zaman gələcək, Sünnilər də inanır, Şiyələr də inanır, Dəccalı öldürəcək, sonra İsa Peyğəmbər onun arxasında namaz qılacaq. Bu da bir inancdır, indi siz də öz fikrimizi bildirərsiniz. Yəni biz də nə istəyirik? Biz də onların elə bir əsgərləri, onlar gələndə nə edəcək? Elə təriqətlər ləğv olacaq, təriqət olmayacaq. Bir dənə Allah yolu olacaq. Bütün o, həmən o gələnlər gözləyirik ki, kimlər gələcək. Buna da inanmayanlar var da, bir söz yadıma düşdü bir dəfə İstanbul'da Taksim meydan yanında Qasım Paşa vardı, Təyyub Ərdağan, doğma ələdəndir, Qasım Paşalıdır. Orada mənim də çox, mən də özüm musiqiçiyəm də, tarçalanam, bərabər yürüdük biz bu yollarda, o mahnı oxuya-oxuya gedirəm, bir restorana girdi, restoran müdürü dedi ki, oxuma biz bunu sevmirik. Dedim, mən sevmirsən, sevmirsən, mən sevirəm. İndi nəyə getirirəm sözümü? Allahı da sevməyən var, Peyğəmbəri sevməyən var, Quranı sevməyən var, düzdür. Ya biz deyirik ki, ben ne deyir, düşün, sen ne düşünürsen düşün o deyir. Bəzi deyir, ben vicdanım varım, Allah'a inanmıram. Böyle bir tane de hadisi var. Peygamber sallallahu İbrahim Qasım ölür, uşağı vaxtı. Ağlayır Peygamber sallallahu aleyhi gözünden yaş gelir. Deyirler ona ne şey ağlayırsan. O da cevap verir ki, deyirler ki, biz, axı bizim dinimizde uşaq ölende cennete gedir, mələk görür. Deyir ki, her bir imanlı insanın kalbinde vicdanı var. Vicdanı olan kəsində gözünden yaş gelir. Deməli, sen de deyirsən, vicdanın var, deməli, hələ imanın var. Bu şirbi haqqı var. Konuşulacak şey çok. Konuştukça da konular birbirine öbür tarafa başka yerlere de sıçrıyoruz. Demin siz dediniz ki işte beklenenler var. Tarih boyunca işte Mehdi'yi bekleyenler var.
çeşitli dinlerde İsa'yı bekleyenler var, İsa Mesih'i. Maşyak denen de zaten, o da zaten Mehdi'nin kendisi oluyor. Yani beklenen insan yani. Mehdi sözünün anlamı aslında kurtulan ve kurtuluşa çağıran. Çağıran, kurtulmuş, hem kendisi kurtulmuş, bir de insanları kurtuluşa çağıran. Beynalxalq Əlliler Cəmiyyətinin sədri Tahir Xidiyev, hem de Əlliler Dünyası qəzetinin baş redaktorudur. O da öz ürək sözlərini düşünün. O da tələsir geçir. Yani sonra yeri gəlmişkən Rəşid Mahmud, o da bizim fondun vitse prezidenti, o da gəlbəliydi. Bizim rəhmətli Dəmir Gədəbəliyə, mənim dostum da onun da əmsi oldu. Film çəkilişi gedir, o da dedi ki, qutarsam gələcəm. Sonra Əsədullah Qurbanov da xəstələnib, professor 91-lərdən, o da gəlməliydi, xəstələnmişəm. Sonra Məhəmməd Teymurlu professor, o da gəlməyə, o da xəstələnib. Neyse, Allah hamısına şəfa versin. İndi sözü verirəm Tahir müəllimə, o da öz ürək sözlərini düşün. Sonra davam edəriz. Bugünkü gündə qarşıdan Noruz bayramı gəlir. Demək olar ki, bu Noruz bayramı münasibəti ilə bütün dünyada yaşayan Azərbaycan türkanlarını təbrik edirəm. Biz hər il yadıma gəlirdik ki, Dərbəndə biz gedərdik, Dərbənddə yaşayan Azərbaycanlı Noruz bayramı şənliyi keçirərdik. Dərbənddəki Azərbaycanlı qardaşlarımızı, ümumiyyətlə dünyada yaşayan bütün Azəri xalqımızı ürəkdən təbrik edirəm. Qarşıdan gələn Noruz bayramından. Həm də Hacı Əli Kirama təşəkkürümü bildirirəm ki, Hacı Əli Kiram həqiqətən bizim yaxın dost qardaşdır. Onun ya, həm Aqsaqqal, mən onu gənc Aqsaqqal sayıram, onun Azərbaycanda böyük həqiqətən əziyyətlər çəkmiş, Azərbaycan da dövlət üçümüzdə, Azərbaycan ümumiyyətcə müstəqil üçün. Təşəkkürümü bildirirəm ki, siz də mənə dəvət etmişsiniz bu tədbirə. Xanım, sizə də, sizin də elə bu fürsətini istifadə edirəm ki, bizim bacımız xanım da burada oturub, elə hər kəsi də təbrik edirəm. Sağ olun, təşəkkürümü bildirirəm. Bizim milli mənəvi dəyərlərimiz verilişində sizləri də görmək, Aygün Hüseyin təqdimatını görmək çox xoşdur, xoş gəlməsidir. Buyurun. Aslında bayram edası o içerisinde olduğu için birlik, beraberliği bir araya getirdiğinden dolayı bütün dünyada elbette ki önemi olan bir bayram. Ben de bütün Türk dünyasının ve Müslüman halkların olmayanların da hepsinin de bayramlarını tebrik ediyorum bu arada olmayanların da. Çünkü bizim İdeal Sulh'un Tebliğ Fondu'nun felsefelerinden birisi birleştirici olmak. Yani Türk olmuş, olmamış veya diğer milletlerden olmuş, diğer inançlardan olmuş hepsine, bütün insanlara biz sulhu, güzel yaşamayı, huzurlu yaşamayı arz ediyoruz. Onun için de barış içerisinde savaşsız bir dünyayı temenni ediyoruz. Bu sebeple hatta dini konularda, hatta burada bizim bir programımızın üstünde bir yazı var. Din, Tanrı, millet adına alverlere son deyince milliyetçilik ve bu din meselelerinden dolayı dünyadaki savaşların sebebi genellikle bu sebeplerden dolayı oluyor. Onun için de biz bunu kenara koyuyoruz. Diyoruz ki bizim amacımız o ki birlik, beraberlik, tek bir o. Ne oldu tek bir o? Allah. Allah'ı tanıyan, Cenab-ı Hakk'a inanan, iman eden bütün insanları biz birliğe, beraberliğe çağırmış oluyoruz. Ki dünyada inanmayan insan da yoktur. Kim olursa olsun bütün insanlar inanır. Hatta yine Kur'an-ı Kerim'de bir ayette de geçiyor. Onlar denizde eğer ki gemi sallanacak olsa hepsi birden Allah'a sığınır. Allah'a sığınır. Karaya çıktıklarında çok azı sözünde durur diyor. Onun için ateist diye birisi de yok. Uçak havada düşecek olsa Allah diyecektir orada mutlaka. Yardım et diyecektir. Onun için birlik beraberlik amacımız. İslam'a gelince İslam tek din, Allah'ın dininde İslam. Adem Aleyhisselam'dan Muhammed Aleyhisselam'a kadar gelmiş geçmiş bütün peygamberlerin anlattığı İslam. Sanki Muhammed Aleyhisselam'dan önce İslam yokmuş gibi bir anlayış var. Ne yazık ki okullarımızda, eğitimlerimizde Muhammed Aleyhisselam'dan önce İslam dini yokmuş da İslam'ın doğuşu diye de hatta filmler falan çekmişler idi. İslam o zamandan doğmadı. İslam Adem Aleyhisselam'dan beridir var. Onun için tabii Kur'an okuyan olmadığı için Kur'an-ı Kerim'i musiki şeklinde okuyanlar var. Kur'an-ı Kerim'i bunu bu kadar okursan çok sevap, bilmem bu böyle olursa çok iyi, o değil. Kur'an Allah'tan gelen bir mektup. Allah'tan gelen mektup ne demiş Cenab-ı Hak? Onu anlamak, algılamak lazım. Dilimizde bize Cenab-ı Hakk'ın hitabı nedir? Bunu bilmezsek biz Kur'an'ı okumuş olmayız ki. Sonra bakıyoruz manalarını o kadar kaydırmışlar ki, özellikle bu Emeviler döneminde başlayan
arkasından Abbasiler döneminde iyice berbat hale getirilen, Selçuklular döneminde yine tarikatların çoğaldığı bir dönem oluşmuş ve din artık uydurulmuş bir din oldu. İndirilmiş din kaldı kenarda, uydurulmuş din. Allah'ın ayetleri ise iki çeşit ayeti var Cenab-ı Hakk'ın. Bir, indirilen ayetleri, bu her bir peygambere Cenab-ı Hak kitap indirmiştir. Bütün peygamberlere. Derler ki bunlar gene bizim bu din hadimleri diye adlandırdığımız insanlar, sözüm ona hocalar, işte 104 kitap indi gökten, bunun 4'ü büyük, 100'ü küçük derler. Diğer sanki peygamberlere kitap indirilmemiş gibi bir konuşma yapıyorlar. Halbuki Nebi kitap indirilen peygamber. Peygamber sözü zaten Farsçadan gelen, mesaj ileten anlamında. Peygamber mesajı götüren anlamında oluyor. Elbette ki onlar Allah Resulü oldukları için o Nebi, kendilerine yani kitap indirilenlere Nebi diyoruz zaten. Nebi ile Resulü birbirinden ayırmamız gerekiyor. Peygamber aynı zamanda elçi anlamını taşımış oluyor. Onun için bizlerin hepimizin de Kur'an-ı Kerim çevresinde toplanmamız gerekiyor. Kur'an'ı anlamaya çalışmamız lazım. Kur'an'ı böyle anlamadan yatıp kalkıp öyle yani musiki yapmayla Kur'an anlaşılamaz. Öyle ya, bir şöyle bir şey düşünelim. Bir dostumuz olsa Japonya'da diyelim ki, Japonya'dan bize bir mektup gönderse, biz de onun mektubunu assak duvara assak böyle. Sonra bir gün görüştüğümüzde ona biz desek, o bize desek ki sen ya niye bana cevap vermedin dediğinde biz de desek ki ya biz seni çok seviyoruz, bak mektubunu da astık duvara, orada duruyor yüksek yerde. O demez mi bize ya sen bunu açsaydın, okusaydın, ben ne demişim, ne istemişim senden, ne arz etmişim, bunu bir okuyup anlasaydın da bana bir cevap verseydin olmaz mıydı demez mi yani mantıken? Ben Kur'an'da ben her zaman bakıram, okuyuram, görürüm. Çoxları illərcən gəldikcən Quranda görsən çox dəyişiklik edilmiş. Kim nəsə özlərinə sərf edilən şəkildə Quranda yazılar yazılmışdır. Məsəl üçün həmişə deyirlər ki, İslam dini təbliğ edirlər ki, dünyada İslam həmişə geridə qalmış bir din kimi, İslam qırğınlara aparan bir din kimi, İslam savadsızlığa aparan bir din kimi. Amma Kur'an'ın tarixen baxanda, oxunanda görürsün ki Muhammed Salavatullah orada göstərir ki ayəsi var. Deyir ki elmsiz insan külə tozuna bənzər. Elmi olmayan bir insan. Muhammed Salavatullah özü o dövrdən insanlar elmə, oxumağa çağırırdı. Mən hətta mənim bizim Həsam Zeynalı o sözü mən öz Həsamda həkk elətdirmişəm. Həm ərəb dilində, həm ingilis dilindəki o İslam dünyasında bilinsin ki İslam dini həm elmə, həm demokratiya, həm insanları sülhə çağıran bir dindir İslam dini. Çoxları bunu bilmir. Yəni bəli, sülh dinidir. Sülh dini. Çoxları bizim müsəlman olaraq müsəlman deyirik, müsəlmanlarımızın özü bunu bilmir ki nədir. Elə bilirlər ki elə belə bu dini təhrif ediblər, insanlarla başqa cür təbliğ ediblər. Japon deyəndə mən bütün xalqlara hörmətlə yanaşıram, bütün millətlərə. Amma ki, millətin pis olmur. Ya, adamın pis olur. Mən, amma millətlərin içərisində, mən Türk, Azəri Türkü olaraq, mən Azəri Türküyə, mən öz milliyyətimlə fəxr edirəm. Bütün millətlərə də hörmətlə yanaşıram. Mənim rəhbər elədim cəmiyyətdə, beynəlxalq əllə cəmiyyətdə, bir talimatlığı özlərində digər millətləri toplaşdıran bir ictimai birlikdir. Amma mənim öz, hərənin özünün bir daxili aləmi olur, hacı. Mənim də öz bir daxili aləmim var. Xalqlar arasında ən belə məhəbbət və rəğbətlə yanaşdığım, bütün xalqları mən məhəbbətlə yanaşıram. Amma çox belə içimdə məhəbbətlə yanaşdığım millətlərdən biri Yaponiya xalqıdır və Almanlardır. Yəni orada görəndə ki, Almanlar xristiyan dinidir, Yaponlar da bütpərəstlər. Amma görək orada müsəlman olaraq Quranın bütün qanunlarına riayət edən, elə bir Qurandan götürür, Almanlardır, Yaponlardır. Amma Yapon bütpərəstdir, Almanlar da xristiyandır. Orada Quranın bütün qayda qanunlarına riayət edilir. Deməli, mən 1985-ci ildə olmuşam Yaponiyada. 2 həftə vakru Yaponiyaya getmişəm. Orada 90 bin məbəd var. Onlar dua oxuyanda nə deyir? Biz deyirik. Onlar elə əsil müsəlman olardı.
Deyir Allah'ın bizi doğru yola yönelt. Nimet verdiğin kestlerin yoluna. Beyat edin. Fatiha suresinde biz ne diyor ya? Allah'ın bizi doğru yola yönelt. Nimet verdiğin kestlerin yoluna yönelt. Sonra orada Krishna şöyle Veda, Vedutlar sen dedin ne? Vedutlar, Vedut sevgi demeydi. Allah'ın sevgi adı. Krishna şuurunda 80 tane kitap var. Ya bunlar insanlar ben diyorum beşeriyetin fazlası filmlerimde demişim. Cahilliydi. İnsan özü hakkında bir düşünce sahibi olmadı. Aldı. Başkasının düşüncesi uğruna gelir, terör edilir. Sonra Peygamber sallallahu aleyhi ve sellem Michael Hartolo 1978. yılda Amerikan araştırması götürüp 100 dahi insan kitabı var Stovelli Kekli'de. Kim beşeriyete daha çok fayda verip hamısını çağırdı. Birinci yere Peygamber sallallahu aleyhi ve sellem çıkıp, üçüncü yere İsa Peygamber çıkıp. Tekrar 1992. yılda bunlar hamısı hem filmlerimde, jurnalda, kitabda hamısı var. Ha. Tekrar 14 yıl sonra 1992 yılda araştırma yaparıp kompüter ortamında yine birinci yere Peygamber sallallahu aleyhi ve sellem çıkıp ona göre ben bir şey peyal dedim ki inananlar ve inanmayanlar diyorum. İnananlar inanır ki bu Allah Teala'nın sözüdür. Kur'an-ı Kerim Peygamber sallallahu aleyhi ve sellem ümmi olup. İnanmayanlara da diyorum ki yakışı eğer inanmıyorsunuz ki Allah'ın sözüdür, Peygamber'in sözüdür. Onu hiç olmazsa dünyaya gelip gitmiş bu vakte kadar en büyük dahi insanın kitabı kimi okuyun, araştırın, netice çıkartın. Bu böyle. Almanya dediniz. Ben iki defa Alman sefirlerle görüştüm. Çoklardan görüşmüşüm. İki defa bu sözü demişim. Almanya, ben filmlerimde gene demişim. Bunlar hamısı var ya. Almanya Konstitüsyası'nın preambulasında yazır ki Allah'ın ve insanların karşısında mesuliyeti derk ederek. Rus dilinde ben getirdiler Alman sefirliğinde. Saznavaya atıvetsiniz biridi. Boga mülidimi göre Allah, olabilince Allah diyor. Onlar bizden yakşı Müslümandı. Onlarda insan hakları var. Onlar bizden güzel insan haklarını yani riayet edirler. Amerikan dolarının üstünde ne yazılıp? Biz Allah'a güveniriz. In God we trust. Bir defa bir mesul adamın yas yerindeydim. Evvel Ekber onda maliye naziriydi. Sonra Selim Müslimov onda gömrük naziri maviniydi. Sonra baş naziri vardı geçmiş. Sen nasıl çok adam vardı orada. Dedim ki biz onda Heydar Aliyev sağıydı. Dedim yazın Amerikan dolarının üstünde yazılır ki biz Allah'a güveniriz. Siz de yazın da manatın üstünde. Orada da Selim Müslimov çarptı cebinden 20 doları. Onlar da zarafat taşıdılar ki biz Heydar Esad o doğru dedi. Nazır bin adına layık çıkarttı. Dedim herhalde bütün hamısında var. Bir dolardan tutmuş filmde var bu hamısı. Ki birden tutmuş yüzeyden hamısında yazılır ki biz Allah'a güvenirik. Biz onlar ne için onların dolarları kuvvet dedi. Bizimki ha bizimki güvenmir de gel. Böyle indi ben hemen bir şey diyeyim ki bir defa ambasador otelinde tedbir oldu. Bütün muhalefetçilerdi. Manasız Qarabağ danışıqlarına son koyusun. Atatürk komissiyası gelmesin. 14 nefer Akif Nağı getirdi. 14 nefer çıkış eledi. Hamısı da muhalefetçilerdi. Sonra ben zorla orada söz aldım. Bir teklif dedim teklif vereceğim. Hemen yaxşı yeri geldi deyim orada. Yani çıktım bir başladım ki İsmet İnönü'nün sözüdür Türkler diyor ama aslında İngiliz atalar sözüdür ki bir milletin namusluları, namussuzlar kadar cesaretli olmadıkça o milletin kurtuluşu yoktu. Sonra dedim ki bakın General Petrov'un 17 saatlik kaseti var sonra Foster Gembel Prasvitania 17 saatlik. Demek o da 3 saatli Prasvitania ona bakın. Aaron Russo, Nick Rockefeller'in dostu olup ona bakın. Yani dünyanın demokratiyelerinde atıblar o tarzı. Onlar özleri demokratiye inanmırlar. Kennedy'ni neşe öldürdüler. O dedi ki doları Amerika devleti özü bassın. Ona göre kendinden öldürdüler, öldüren de öldürdüler. Ya bunlar hamsın bilenler bilir de. Bütün dünyada babalar bu üç tane ailedir. Rockefeller, Rothschild bir de Ford aileleri dünyanı idare edirler. Hansıdır istiyor ülkenin prezidentini değişmeyi. Demokrat adıyla geri diyor ki 200 milyon dolar cebinde pul var. Çek var senin adı var. Bir de bir gülle hansını sen götür. Yani bir demokratiya oyundu. Ben öyle gençlere de diyorum. Ben böz türüne inanmayayım. Onlar özler. Kimi istiyorlar, kimi koylar özler. Onda bizim işimiz yok diye. Biz siyasetçi de, siyasetçilere ders veririz. Biz ama diyoruz ki Peygamber sallallahu ne deyip kolaylaştırın, müjdeleyin. Asanlaştırın, çetinleştirmeyin. Müjdeleyin, nefret ettirmeyin. Ama bizim insanlar öyle destamazı nece aldın? O biraz sana danıştım. Krishna şuurunda bir oğlan var. Gürcistanlıydı. Dirmen Gürcistan'da bu demeli kolu bağlı kılırdım namazı. Geldim Naxçıvan'a eskeriye dediler yok kolu açık kıl. Ya, kolu açık kıldı sonra deyip bıraktım geldi indi Krishna şuurunda. Bes türünde insanları böldüzler yeterli. Allah'a ne cevap vereceğiz? Ya ben bu din hadim, bütün bak ne kadar bu cinayetler var, müharibeler, savaş. Ben hamsını din hadimlerinde görüyorum bulan günahını. Bayağı danıştım. Hamsı onların işidir.
Yani ki o menfaate göre insanları birbirinden düşman ediyor. Ama ben özüm dünyanın çok yerinde, ülkesinde olmuşam. Prezidentlerle, din kadimlerle görüşeceğim ama onu tekbete etraf edirler. Yahudisi de, Hristiyanı da, Sünnisi de, Şiyesi de, bir Allah var, bir din var, bir millet var. Biz onda neye göre bu insanları düşman böyüdü? Neye göre menfaate göre? Neyse, Yüşkür Bey bağıştı, hakkı var. Bizim elə fondun əsas məqsədi istər Avropada, istər qardaş Türkiyəmizdə yayımlamasıdır. Elə bu yaxınlarda bizə rəhbərimizlə bərabər qardaş Türkiyəmizdə istər Ankara'da, istər İstanbul'da böyük bir toplantılarda olduq. Və bu arədə də siz buyurun, nə deyə bilərsiniz? Niyə görəcəm? Tədbirlərdə, bu görülən işlərdə, indi danışdığım işlərdə, buyurun. Valla, demin Ali Kram abinin də dediyi gibi, bu işdə ən çox menfaat götüren din adında din adamları alver eleyenler. Onun içinde işte onun da onlar niye yapabiliyor bunu? Çünkü Kur'an okumuyor halk. Kur'an okunmuyor. Kur'an-ı Kerim'i de onu da öyle onun da değişmeyen bir şey var. Metni, ana metni. Kur'an-ı Kerim yani Estağfirullah Elhamdülillahi Rabbil Alemin derken değişen o değil. Ama manasını öyle değiştirmişler ki hamd alemlerin Rabbine diyor. Halbuki öyle değil. Onun doğrusu ne? Allah her ne yaparsa mükemmel yapan yapmak Allah'a mahsustur. Yani yaptığı her şeyi mükemmel yapmak Allah'a mahsus. Bunu bu şekilde anlamayla öbür arasında bir fark var. Ayetler içerisinde manalar o kadar çok kaydırılmış, o kadar çok anlam kaydırmaları yapılmış ki ve bunu yapanlar da akıllı insanlar. Çok akıllı insanlar yapılmış ve siyaseten yaptırılmış. Emeviler döneminde demin dediğimiz gibi, Abbasiler döneminde bunlar tarikatlar kurulmuş. Amaç ne? Birileri bir yerde oturacak, aradaki insanların dini değerleri onların istismar edilecek, insanlar öldürülecek, birbirine vurdurulacak, savaştırılacak, hepsinin arkasında bir takım dünyevi menfaatler. Bunun da böyle olmasına sebep Kur'an-ı Kerim'in anlaşılmaz hal almasından dolayı. Yani Kur'an anlaşılmadıktan sonra Kur'an-ı Kerim din, İslam düzelemez. Müəllimə, şimdi dindən çox söhbət gedir, dindən bağlı. Mən öz fikrimi bildirmək istəyirəm. Dinimizdə İslam dini gözəl dindir. Müslüman dövlətlərin inkişaf etmiş ölkələrin, səfirliklərindən, nümayəndələrindən. Mən görüşüm dolanda deyirəm ki, bax təmsil edici, möhtəşəm dövlətdir, imkanlı ölkələrdir. Sizdə təmsil edirsiniz. Quran-ı Kərimdə Məhəmməd Xeybə Salavatullah həm meşə vurur ki, orada bizim cəmiyyətdə görkəmli ziyalı dini alimlərimiz var, akademiyada çalışırlar. Bir Müstəqil Ağayevdir, gözəl ərəb şünasdır, filosofdur. Orada mənim ağlıma bir fikir gəldi ki, dedim biz həm meşə qərb ölkələr, Avropalar sosial sahədə imkanları məhdud olan insanlara mı layihələr təqdim edir. Əsas da qabardılan Avropa dinində əlilli olan insanlara qarşı sosial sahədə önəm verilir. Dedim, gəlin siz də çıxağın, bir layihə təqdim eləyək. Məhəmməd Peyğəmbər salavatı, hiç xəbəriniz var mı? Məhəmməd Peyğəmbər salavatullah orada göstərir ki, o dövrdə, İslam dünyasında imkansız insanlara, yazı fağır-fuğralara, yəni burada sosial sahədə onlara dəstək olsun, onlara kömək olsun, imkanı iş olan adamları onlara da köməkli etsinlər. Bax, həcc ziyarətləri var, dindən gedir də, mənim bir şey. Bu dəqiqə həcc ziyarəti bir moda minmişdir. Mən yenə moda şəkilinə. Hamı gedir, deyir, vacibatdır. Mənim öz fikrimi deyirəm. Yəni, mən kiməsə, hər kəsin öz fikri var, mənim şəxsi fikrimi. Xanımlar da gedir, kişilər də gedir, mənim də doğmalarımdan gedilib. Həcc ziyarətinə vacibat olur. Sənin balan burada az qalırsa, qonşun az qalırsa, dirənçilik, qonşun gedir zibilxanadan, çörək yığır yeyirsə, sənin yaşadığın ərazidə çox çətinlik var, asfalt sökülür, bərbat vəziyyətdədirsə, sənin o həcc ziyarəti nə qədər qəbul oluna bilər? Sənin qohumlarında, familiyalarında zəlil gündə olan insanlar var, möhtacdır çörəyə. Sən o, əgər o tayfadan, o tayfa qohumdur, siz o tayfadan gedib o həccə gedib, nə qədər düzgündür? Ya xanımlar, sən borc alıb gedirsənsə, nə qədər, və gəlirsən ticarətlidirsə, bu ticarətçidir, gedir, deyir, mən həcc ziyarətinə gedirəm. Gedir, gəlir, özdə imkanlı. Sən 20 dəfə gedib
ve gelir o həc titulundan özündə cemaatı özünə hörmət kazandırır ki həcəm. Mən tanıdığım adamlar ki var, həci deməklə bir-birinə həci deyir, onunla 100 dənə tərbiyyəsiz hərəkətlərdən çıxıb, insanları allatmaq, ev yıxmaqla ev yıxıb. Bu insan gedir, insan sözü nə qədər düzgündürsə İslamını gedir həccə və onunla da gəlir həc tutuluyla insanlar yenə də o gizlədib allatmaqla. Yəni İslam dinində mən onu bilirəm ki, İslam dinində gözəl ayələrimiz var, Məhəmməd Peyğəmbərdən. Bu gözəl mən fikrim ki, həmin bu nümayəndələ deyim ki, layihələ təqdim edin onlar ki, siz də həmin Avropada kimi, qərbdəki kimi müsulmanlarının Məhəmməd Peyğəmbərin buyurduğu statda gətirib ona layihələ təqdim etmək. Buyurun, hacı, son olmasın. Bu ambasadordakı arxası qaldı axı, onun üçün. Yəni bunu deyəndən sonra Akivin Ağıt, yəni təklifi nədir? Orada 14 nəfər çıxış edildi, biri təklif eləmədi. Yəni ki, mənasız Qarabağ danışıqlarına son qoysun, Avropanın bu şeydə, Atətin komissiyası gəlməsin, dedim. Mənim 10 yaşında oğlum vardı, Müzəffər, Allah sizin kiləsə, onu hələ uşaqlıqda göstərmişdim. Naxçıvanın Ermənistan xəritəsində, Ermənistan yox, qərbi Azərbaycandı, İrəvan xanlığı, mən Türkiyədə, Turxan Turqut mənim dostumdur, İrəvanın sonuncu xanının nəvəsi, inişir gəldi burada, dəvət elədi, prezidentlə də görüşdü. Mən Brüsseldə sürgündə Rəvan hökuməti qururdum filanımda. Yəni Brüssel dedim, yadıma düşdü bir dəfə erməni məsələsi konfransında bir türk professor çıxış elədi, ay bizi belə yəni qırıblar. Yəni pis sözlərdə zülüm eləyiblər. Sonra mən çıxdım, mənə söz verdilər. Onda mən dünya və türkçi adamlar birinci sədri idim. Dedim, əl saxla tarixçi yorma özümü, salma qəribliyə türkün sözünü, gəl mənə tanıtma mənim özümü, bir iki oğuz nəsli türk oğlu türkəm. Sonra dedim, Allah rəhmət eləsin, Məhəmməd Akifə deyir, İstiqlal Marşının 3-cü bəndini oxuyanda, hamısını oxuyanda ağlayıram mən, deyir, mən əzəldən bəri hür yaşadım, hür yaşaram, hangi çılgın mənə zir vuracaqmış şaşaram, kükürəmiş sel kimiyəm, bəndimi çeynər daşaram, yırtaram dağları, ənginlərə sığmam daşaram, deyirəm, bu erməni məsələsi deyir, bu türk məsələsi, erməni kimdir? Deyir, arxalı köpeği qurt basar, erməni arxasında duran var, o günlər bir Şevki Yılmaz var, Rizan Bələdiyyə Başkanı, çox gözəl söhbət edir, Erbakan Hocanın tələbəsidir. Neysə, o deyir ki, ben deyir, gedirdim Erzurum'a, yolda polislər saxladı məni. Biz hələ Rusiyanın boynuna atırıq, düz olan da günahı var. Yox, bir də icazə verdi, mən danışıram da. Deməli, deyir, polislər saxladı məni Erzurum yolunda, deyir, biz gedirik, deyir ki, biz çayımızı içməmiş getmədik. Deyir ki, buradan deyir, tırlar keçirlər, Tahir müəllim qulaq as, biz hələ deyirik, onlar düz deyə. Avropadan ardan tır tır deyir, silahlar gəlir gedir Ermənistana Türkiyə üzərindən o vaxt 92-93'də o beynəlxalq qüvvələr var. Mən Parisdə bir dəfə oldum, getdim Kürt cəmiyyəti var, oturdum orada, bir erməni gəldi çıxdı, amma sağ Allah göndərdi də mənim üçün, biz danışdım bu ilə Qarabağ məsələsi, necə erməninin xəbəri yoxdur Parisin göbeyində, deyirəm harada deyir, bu lobby var, erməni lobbisi haradadır buranın yeri, mən apar ora, deyirəm bu yaxın, dedi mən aparıram, mən onların işim var, deyir bizi qoymurlar ki ora, mən bu dəfələrlə danışmışam Avropada, Türkiyədə. Ki, yəni oradakı adamlar nə bilirsən kimdir, türkdir, qanı pozuq türkdir, yahududur, xristiyandır, erməni lobbisidir. Erməni bıraxmırlar prosesdə ora lobbisini. Yəni bunu misal çəkdim ki, ardan gəlir Amerikadan, Avropadan silahlar gəlib Türkiyə üzərindən Ermənistana gedib. Biz deyirik ki, Rusiya bilirik onu hamımız 366-cı diviziya, onları bilir yalnız. Yəni veyahut da mən bir dənə belə şarjda çəkmişdim o vaxt, Məşdibat kinosundan, o qoçunun keçisi gedir, yeyir, kişmişi yeyir. O qoçunun keçisi deyirdim ki, şəkil çəkmişdi. Bir də şarj, ki o Qarabağdır, erməniləridir, o kişmişin sahibi də Azərbaycandır. Keçiyə bir şillə vurur, sonra qoçu əsgər gəlir. Ya mənim keçimi vurursan, bir şillə vurur ona, o da qoçu əsgərdir, Rusiyadır, Rusiya. Sonra o bursu qoçu gəlir, deyir, mənim qabağımda qoçuluq alırsa atışma gedirir, o da Amerikadır. Mənim yenə deyirəm ki, onların arxası olmasa, biz hələ erməniləri bir dənə özümüz onlarla baş eləyə bilərik. Yəni, neysə bu ambasador otelində ki, toplantının axırında da təklif nədir? Deyim, təklif oldu ki, beynəlxalq təşkilatlar qarşısında, bunu hələ mən hər yerdə deyirəm, neçə illər deyirəm, məsələ qaldırırıq ki, məsələn, mayın 9-una qədər torpaqlarımız boşalsın, 4 dənə qətnamə var da, biz dilimiz mazol olub bunu deməkdər. 1 milyon qaçqınımız var, hər də 25 ildir deyirik. Konkret deyirik, bu vaxta qədər vaxt qoyuruq. Çıxırlar, çıxsınlar, çıxmırlar. Sədəreydə, mən Sədəreydin Yusuf Əbləzanov, Naxçıvan Daxili İşlər Naziri bizim qohum olub, həm də dost olub, o ilə bütün Azərbaycanı gezmişəm.
Bir vətənin, milletin dərdini onu qarış-qarış gezəndən sonra. Ya, Sədəriyyədə çox olmuşam. Sədəriyyədən ora Yerevandır, Dörə Rəvandır. Mən Osmanlı arxivindən Rəvanın siyahı alma da... İrəvan Dörə Rəvandır. Osmanlı arxivindən getirmişəm. O siyahı alma dəftərini vermişdim o vaxtı. Məhməd müəllim vardı, əli yazmalar üstündə. Ki, orada bir dənə erməni olmayıb, qanunlu Sultan Süleyman vaxtı. Rəvan. Sonra orada biz Rəvan Türkləri Danışma Dərneyi qurduq Türkiyədə. Zəngəzır Türkləri, rəhmətli Turan Yazqanın yanında nə qədər tədbirlər keçirmişəm mən. Yəni orada sonra bir dəfə də bir Çanakkale Zəfər Bayramı keçirdim burada 90 illik. Orada Nicat Qarası var, sağ olsun, gəldi burada nə qədər təqvimlər getirdi Çanakkale Bayramına. 200 əskər getirdi Xətai Sarayında. Orada tədbir keçirdi. Yəni ki, o da rəvanlı idi, ya, onun atasının kimliyini getirmişdi. Onda 50 insanı burada nazir idi, apardı ora. Ya göstərdi, götürdü, İzmir'dən danışdı. Onlar da hamısı gəliblər rəvandan. Yıldırdı bu saat minlərin aramın kimliyimdə rəvan yazdı. Çünki bizim də axı Samit'in yanına sahid koyurlar da İrəvan, şey, Rızıya, İrza, Rəna, İrana deyirlər. Ha, ona görə İrəvan deyirlər. Amma əslində rəvan yazdı. Pasport kimliklərində, şəxsiyyət vəsiqələrində min nəfərdən çox Nurəddin Araz vardı. AKP milletvekili o vaxt. Bələdiyyə başqanı idi o vaxt. Bizimlə birgə İqdır. Faik Hüseyin var dostumuzda ASTV'də oyuna getdi. Bir saatlik film çekdi İqdırdan. Ha, o da yığdı rəvan. Yəni ki, orada yaşayan adamların hamısının kimliyində rəvan yazılıb. Ha, neysə onun, yəni uzaqlaşıram. Ha, dedim ki, vaxt təyin edir ki, bu vaxtdan boşal. Boşalmasın, Sədəriyyədə orada dağın başında iki dənə top qoyuruq, çox yox. Boşalmadınız, iki dənə mərmi atsan hamısı qaçacaq oradan. 56 kilometrdir Sədəriyyədən ora. Bunu mən dəfələrlə demişəm. İndi başa düşün, bu Təyyib Ərdoğan göstərdi gücünü, dünya gördü. Ha, yəni, bir də mənim şey, dünya Türk adamlar birinin sədri olanda bütün dünyayı gezirdim, Türklərə nə deyirdim? Biz bir millet ki, dövlət idi, hamısı deyir, ha, hər, hər, bu. Kemal Şahin vardı Almanya'da, o sonra Əhməd Çalıq Türkmenistan'da işləyirdi, indi deyirsən, Atabeyin rəhbərdir, bilməm. Əhməd Çalıq Malatyalı, sonra ondan sonra burada şey var, Atabankın müdürü vardı, Əhməd Beyli adı neydi onu, çoxdan ki söhbətlərdi. İndi deyirəm ki, biz bir millet ki, dövlət idi, ha. Sonra Atatürk 1933'de deyib ki, Cumhuriyetin 10. elində. Bunu mən əzbər deyirəm, bir neçə deputatlar var, deyir, biz əzbərləmək istəyir, əzbərləyə bilmirik. Atatürk 33-cü ildə deyib ki, bugün Sovetlər Birliği dostumuzdur, müttəfiqimizdir, sabah parçalana bilər, ufalana bilər, orada bizim kanı bir, canı bir, dini bir kardeşlerimiz var, onlara sahib çıxmalıyıq. Sahib çıxmağa nasıl olur? Dil bir körpüdür, kültür bir körpüdür, din bir körpüdür, köklərimizə enməliyik. Parantez içində, mötərizə içində dış türklər, xarici türklər, yəni Atatürk de deyib ki, kökümüz bizdir, bizdən getmişsiniz. Deyirəm, hə, da bir dalın bilmirlər nə deyəcəm. Deyirəm, yaxşı torba ana deyirik. Hətta orada deyirlər, sınır namusdur. Türkiyədə deyirlər də bilirsən. Hə, torba ana deyirik, anamız da ermənilərin işğal altında. Belə laf kobud deyirəm mən orada. Yəni, indi dolayısıyla deyirəm, sizin də anamızdır. Gəlin bir yerdə anamızı xilas edin. Yəni, bunu mən orada həmişə ambasadara dedim ki, bunu biz elan edin. Tahir müəllim, siz də qəzetimizdə yayın, siz də nə? Ki, məsələn, filan indi biz dövlət adamlarda eşidir bizi de. Müəyyən vaxta qədər, məsəl üçün, mayın 9-u qələbə gününü, hələ Şuşan aldığı gündə çox xatirələrim var. O günə gene boşaldım. Boşaldmırsınız, bizim haqqımızdır, öz torpaqlarımızı müdafiə eləmək. Bu qədər, buyurun. Ki, bizim istədiyimiz o ki, yəni, yurtda sulh, cihanda sulh demiş ya Mustafa Kemal'ın Atatürk'ün güzel sözü. Birlik, bərabərlik, bütünlük içində olsun insanlar. Tək din, Allah'ın İslam dini göndərdiyi. Herkes ve bütün yapıcı olmak lazım. Diğer dinlere karşı da saldırgan olmamak lazım. Bu da ayrı bir şey. Karabağ meselesine gelince, Karabağ'da malum olduğu gibi bir takım siyasi oyunların kurbanı oldu. Neyin nasıl olduğunu zaten çoğu insan biliyor ne olduğunu. Herkes de biliyor ve herkes de rahat rahat düşüncelerini söyleyemiyor. Evet. Buyurun hacı, sen dedin İslam şeydə, İslam dini. Mən amma həmişə Hristiyana da bayaq demə, Yahudi onlar da tək Allah'a inanırlar. İslam silim kəlməsindəndir. Sülh deməkdir yani İslam. Yani sülh kəlməsi de, yani onlar da elə İslamdır, bilmirlər. Biz yanlış deyirik. Yahudi Hristiyan bayaq demək kim Yahudi Hristiyana kafir deyir, o cəzalanmalıdır. Yani parolumuz tək bir oduq, qardı getdi. O kadar. Sağ olun, Allah razı olsun. Təşəkkür edirəm hamınız. Məlikə xanıma da burada əziyyət çəkənlərə də hamısına təşəkkür edirəm. Allah razı olsun. Sağ olun. Bəli, dəyərli ziyalılarımızla fondumuzun gördüyü işləri barəsində gözəl bir diyaloq alındı. Sizən hər birinizə təşəkkür edirəm burada olduğunuz üçün. Dəyərli televiziya tamaşaçılarımız, bugün də
bu işimizi bile son yok. Gedir yeriden sizlerle görüşmek amalına. Sağ olun, var olun.